atası ve bacısının ölüm haberini alan Fereh Nisa'ya kardeşiyle bağlı hansı haber verildi? Fereh Nisa, ağır bir haberdi sana veririm. Bu haberi vermek için studiyaya kim geldi? Leman'ın evden kaçmasının sebepkarı kimdi? Ögey ana, doğma ana yoksa nene? Ögey anan sana ceza verirdi, doğma ananın yanına kaçardı. Bilirdim ki başa düşmeyeceğim. İki evladı kaynatası tarafından alınan Nurane bize danışa üst tuttu. Bütün bunlar birazdan bize danışta. Narınç hanım bugün necə belə zəif görsəndiz gözümə? Bu nədir, bugün çox gözəl görsənsiz. Hər kəs salamlayıram. Ekran başında əyləşən dünyanın müxtəlif ölkələrində bizi izləyən tamaşaçılarım, xoş gördük sizi. Bu arada elə efirə artıq az qalıb, 50 saniyə qalıb. Mənə deyirlər, tez ol, 50 saniyə qalıb efirə Toliklə danışıram. Deməli, dünən bizim balaca bir körpəmiz var idi burada. Qeydiyyatdan keçmişdilər, bu həftə düzdü bizim efrimizdə olacaqdılar, amma biz növbədən kənar onları qəbul etdik. Həmən uşaq hal-hazırda əməliyyat olunubdu, əməliyyatdan da çıxıbdı. Mənə dedilər, bizim tibbi ekspertimizdə və Tolikdə hal-hazırda xəstəxanadadır. Onları salamlayıram. Allah yardım edən əlləri var etsin. Yardım edən insanlarımızı Rəbbim qorusun və buradan da öz adımdan, bizə danışın, kollektivin adından Tolikə öz dərin təşəkkürümü bildirirəm ki, bax, xeyrxah bir deməli, işə imzatdı. Təkcə elə dünən həm o uşaqları sevindirdi, arxasınca da balaca bir balamızı həyata qaytardı. Çox təşəkkür edirəm. Ay Minaya xanım, gözəldir də Şəfiqə xanım, gözəldir də, bax, belə qəşəng geyinir, al əlvan, sevirəm də al əlvan, belə rəngli geyimlər geyinir. Hamı gözəldir məndən başqa. Siz heç də. Xoşqədər xanım, səbəblərini soruşmursunuz. Səbəbi olmaq istəmirik qocalığa. Necə? Qocalığa təslim olmaq istəmirik. Niyə qocalırsınız, nə olub sizə qocalırsınız? Təslim olmaq istəmirik. Minaya xanım, xarici görünüş önəmli deyil. Beyniniz, qəlbiniz, fikirləriniz, onlar gənc olsun, istər 80 yaşında olun. Əsas qəlbdir, qəlb, qəlb qocalmasın. Maşallah, sizdə də qəlb qocanın qəlbi oxşamır. Maşallah. Hələ bundan sonra yaranacaq ən böyük əsərlərim. Hə, mən inanıram. İnşallah. İnanıram, inşallah. Qonaqlarımız var, qonaqlarımızın təqdimatı ilə verişə başlayaq. Həmkarım Rövşən Rəsulov. Narınç Psixologiya Mərkəzinin rəhbəri, kliniki psixolog Narınç Rüstəmova. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva deyir, mənə niyə gözəldim ki, siz gözəlsiniz. Özdə nömrə bir. Hacı Təyyar Hüseyin İlahiyyatçı. Şairə publisist Minaya Əliyeva. Əməkdar artist, Dövlət Akademik Opera və Balet Teatrının solisti Sabir Əliyev. Xoş gəlmişsiniz hər biriniz. Mən belə baxıram, bizim bu gözəl balamıza qəlbim paramparça olur. Fərəh Nisa'ya. Bugün Fərəh Nisa başqa bir xəbəri də alacaqdı bizdən, ailəsi ilə bağlı. Amma öncə gəlin, yeni qoşulanlar var bizim efirimizə. Fərəh Nisa'nın ilk bizə verdiyi o müsahibə ki vardı, ilk sücreti ki vardı, ilk öncə onu izləyəyəz tamaşaçılar. Mənim adım Nisadır. Məmmədova Fərəh Nisa, Zünqatda yaşayırdıq. Biz 5 bacı, 1 qardaşıq. Həbibə, Günəş, Aytan, Ramil. Valideynlərim vardı, atam idi,
anam idi. Biz bacılarım idi. Beş bacı idik, bir qardaş idi. Anam rəhmətə gedib, biz də qaldıq küçələdə. Mən uşaq idim. Acından ölürdük. Yeməyimiz yox, bir şeyimiz yox. Gedirdi bizim üçün yemək alırdı. Atam da hisslənib, anamı döyüb, öldürüb. Bizi də tutub, atıblı küçələdə. Anam rəhmətə getdi, atam ikinci avad aladı. Bizi də gətlə qoydu indama. Atam gətib mənə qoyub bula. Beş bacı idik biz. Bir qardaş, olanı da bilmirəm, bacımla məni bula qoymuşdu. Mən heç bilmirdim, o mənim bacımdır. Sənətdə baxdım, gördüm ki, o mənim bacımdır. Tək idim, mən burada. Tək bacı, tək idim mən. Sonra dedilər ki, nisə sənin bacındır. Dedim, inanmıram da. Oxudum, Məmmədova həbbə. Sonra mən bildim ki, o mənim doğma bacımdır. Bağımına bastım, qucaqladım, ağladım ki, bildim ki, o mənim bacımdır. Bacım Mədəkəndə idi. Mədəkəndən gətdilə qoydular bacımı bura. Burada qalmışdı. Mən də burada qalmışdım. Sonra burada dedilər ki, remontdur. Məni göndərdilər Şamaxıya. Şamaxıda bir ay, iki ay, üç ay qaldım Şamaxıda. Oradan da gəldim mən bura. Baxdım, gördüm ki, burada da bacım yoxdur. Həbibə yaxşı qız idi. Məni görəndə qucaqlı idi, ağlı idi. Yaxşı idi. Mənə itilmidi. Ondan bir yerdə yiydi, dolanıdı. Sizdən bir daha xahiş edirəm ki, valideynlərimi, bacılarımı, qardaşlar təfəssüs, onları görmək istəyirəm. Tək qalmışım. Hamının valideynləri gəlir, bacısı bacıları buradadır. Qardaşlar, burada bir dənə mənim bacılarım yox. Həbbə, Günəş, Ramiz, sizdən xahiş edirəm. Gəlin mənim yanıma, mən sizi görmək istəyirəm. Mən yalvarıram sizə, heç nə istəmirəm. Bir dənə mənim dəyim çıxın gedin, sizi görmək istəyirəm. Yalvarıram sizə, bacım, qardaşlarım, həmilərim, hamısı gəlsin də mənə dəysinlər. Niyyətim qızım, mən heç qızım yox. Tək qalmışam mən burada. Mən də yazıqam, mən də insanım. Bir dəfə də gəlin mənə deyildi, yazıqam axı mən də. Sizi görmək istəyirəm, bağına bastırmaq istəyirəm sizi. Heç nə istəmirəm sizi. Olar gelmək istəyirəm, heç nə istəmirəm. Mənim üçün bura yaxşıdır, demirəm ki, istəmirəm ki. Ancaq sizin gelmək istəyirəm sizi. Hamınızı, hamınızı, beş bacı, hamınızı gelmək istəyirəm, hamınızı. İllər öncə paramparça olmuş bir ailə. Çox çətin oldu bu xəbərləri almaq. Fərəhnisə düzdür, bacısı Günəş. Bacısının fəryadını eşidərkən göz yaşlarını saxlaya bilməmişdi. Hər şeyi atdı arxasında bacısı üçün Xəzər televiziyasına, Fərəhnisə üçün gəldi. Bizdən xahiş etdi, iki gün bacısının yanında qalması üçün. Mən buradan Rəhumə xanıma öz dərin təşəkkürümü bildirirəm. Hansı ki, həmən bir sayılı psixonevroloji sosial xidmət müəssisəsinin rəhbəridir. Rəhumə xanımı buradan salamlayıram. Çox gözəl bir insandır, gözəl bir rəhbərdir. Orada qalan, orada yaşayan... Yaxınlarının atdığı insanlar ki var, onlara anadır, bacıdır, ən yaxın dostdur. O cümlədən Fərəhnisə üçün. İki gün iki bacının bir arada qalması üçün bizə icazə verdi. Məsələ buna görə minnətdaram. İnsanlar var ki, qəlbin yarasını sağaltmaq üçün bir addım belə atmırlar. Dünən bir addımlığındaydı. Öz yaxınının, hansı ki, indi biraz sonra açıqlayacağım. Çox təəssüf ki, imkan vermədilər. O görüş baş tutmadı. Bilmirəm, bayram günü idi. O bayram günündə Fərəhnisənin sevindirmək lazım idi. Qırmaq, incitmək.
qəlbində bir yenidən bir daş asmaq yox. Bilmirəm, mən hər zaman Allaha inanıram. Allah yaxşılıqları da görür, pislikləri də görür. Düzdür, bəzi insanlar deyir ki, nəyə görə filan kəsə Allah cavab vermədi? Hər şeyin öz vaxtı var. Allah bilir ki, kimə, nə zaman, nə vaxt, hansı etdiyi səhvə görə cavabı verəcəkdir. Ona görə də səbr etmək lazımdır. Bacısı Həbibənin axtarışı ilə ilk onu istəyirdin, eləmi, Fərəhinsə? Bəli. Al mikrofonu. Fərəhinsə, burada şok oldun o anları görəndə. Həbibə tapıldı. Bir qadın tərəfindən, Firəngiz xanım tərəfindən övladlığa götürülübdür. Tək, deməli, Həbibə yox, bir başqa bir şəxs də, başqa bir uşaq da övladlığa götürüb bu xanım. Həbibə burada öz doğma bacısından imtina etdi. Səbəbini mən özüm də bilmədim. Axı, niyə? Hamısı uşaq evində böyümüşdülər. Axı, nəyə görə, Fərəhnisə nə etmişdi ki Həbibəyə ki, Həbibə burada milyonların gözü qarşısında mən o bacını istəmirəm, dedi. Nə etmişdi? Heç. Fərəhnisə, bəlkə orada qaldığınız o müəssisədə, bəlkə bacınla aranda nəsə olmuşdu ki, bacın birdən-birə sənə qarşı o kəskin, belə agresiv, hətta görüntülər gedir, tamaşaçılar da görür. Yəni, çox agresiv idi. Səbəbi nə idi? Üzün nə? Nə oldu ki? Nə inəmişdin ki bacına? Necə oldu ki, günəş qaça-qaça gəldi sənin çağırışına? Necə oldu ki, necə bütün bunlar, nə etmişdin ki? Bəlkə bacının icazəsi olmada Şamaxıda bir oğlanla tanış olmuşdun, ailə qurmuşdun, bəlkə bacın onun əleyhinə çıxmışdın? Günəşi niyə istəmədi? Günəş də onu həmin o qarşı çıxmışdı. O birisi bacı qardaşların niyə adının çəkilməsini istəmədi? Həbibə Firəngizin təsiri altındadır. Əgər Həbibə bunları istəsə, deməli Həbibə dönəcək bacılarının yanına, Firəngiz də ondan istifadə edir onun əməyindən. Şəfqə xanım, indi belə deyək ki, Firəngiz xanım üçün kimisə belə deyək də, pul verib evində bir köməkçi kimi tutmaq problem deyil məncə. Bəs onda Firəngiz xanımın nəyinə lazım idi ki, onsuz da ona deməli, pensiya verməlidirlər. Ona görə ki, o yəni ki, xəstə qızdır və deməli, nəyinə lazım idi ki, ona aparsın, yanında saxlasın və niyə o qız onunla bir yerdə olan, eyni atadan, eyni anadan dünyaya gəlmiş bütün bacı və qardaşlarının hamısına etiraz edir. Niyə? Anca bir dən Firəngizi nəzərdə tutur və oradan da çıxmırdı arxadan ki, mən bacı qardaşlarının bacılarımla görüşmək istəmirəm. Firəngiz xanım düşdü aşağı, getdi onun yanına ki, mən buradayam, mən. Mən buradayamsa gəl görüş. Onda bana düşdü. Şahidiyəm. Deməli, dedi ki, məni qız elə düşünür ki, bütün qardaş bacıları bunu zorla aparacaqdılar. O isə sonra getmək istəmir. Düşünür ki, məsələn, mən soruşdum. Deyir ki, mən burada çox yaxşı yaşayıram. Mənə yaxşı baxırlar. Mənim hər cür şəraitim var. Mən gedib harada qalacam? O elə bilir ki, onu geri qaytarırlar. Yəni, nə bilim? O allaqlıdır. Bəli. Əgər allaqlıdırsa, deməli, orada yaxşı qalsa da, hansısa bacı qardaşlarına münasibəti olmalıdır, məhəbbəti olmalıdır. İstəmir. Buna olmasın, o birisinə olsun, o birisinə. Yəni, elə bir evlad ola bilərmi hamıya münasibətisi olsun? Şəfqə xanım, tək bətək Həbibə ilə danışdım mən. Aha. Mən dedim ki, yaxşı, səni kimsə aparmır, amma yəni arada görüş bacından. Mən elə qəti şəkildə onlardan imtina edirəm. Mən rahatam, xoşbəxtəm. Qoy olsun rahat, qoy getməsin. Amma bacıları nə vaxt o günəşi görmür. Günəş gəlib ondan görüşməyə. Görüşərdi, getməzdi. Firəngiz xanım burada təsir eləməyibdir qıza. Sadəcə qız yaxşı həyatından ayrılmaq istəyir. Ayrılmasın da. Firəngiz xanım inanmıram ki, o qıza təsir eləsin. Amma məsələ ondadır, bacıları ilə görüşməli. Əgər o təsir eləsəkdir, heç bura gəlməzdir. Ümumiyyətlə dərin düşkən.
Əlbəttə, Frəngiz xanım sənədləri də götürüb gəlmişdi bura. Sənədləri ilə gəlmişdi. Bəli, yəni maraq olmasaydı gəlməzdi yəni. Bəli. Elə adamlar gəlib, Ləman hardadır? Burdadır, o evdən qaçan qızımız bizim. Gəl bura Ləman. Ləman gəl. Ləmanın anası, doğma anası heç efirə çıxmaq istəmədi ki, mənim üzümü görərlər, tanıyarlar. Əgər Frəngiz xanımın elə bir problemi varsa, gəlib tamaşaçıların içərisində oturdu, gəldi. Belə deyək də, o kişi kimi də sözlərini dedi burada ki, mən gəlmişim. Deyilsin də, kişi kimi də sözün deyildi ki, ay qızım, dedi get, də, görüş olanla. Sadıxan deyir, dedi, görmək istəyirsənsə, get bacılarınla, get, yəni, mən heç bir yanıq manisini görəkdirəm. Apa çölə çıxdı, dedi, qorxma, səni kimsə aparmaz, get, görüş bacılarınla. Mən bunu hamısını öz qulaqlarımla eşitdim, amma məsələ bundadır ki, Ləmanın doğma anası efirə çıxmaqdan imtina edibdi, nənə gəlibdi, biraz sonra nənə gələcəkdi bura. O ki, belə deyək də, heç bir günahı olmaz. O, əgər günahı olsaydı zərrə qədər, sizcə gəlib özünü tanıdardı. Nə olar xanımdanda? Siz dediniz burdan ki, Frəngiz xanım, o qız sizin yanınızdadır. Siz onu götürün, gəlin bura. Siz gəlməzsiniz, biz gələcəyik. Bəli. Və ona görə də gəlməlidir də. O bilir ki, Xoşqədəm xanım, əgər o gəlməsə, gedəcək, onu tapacaq. Şəhqə xanım, gəlib deyərdi ki, mən arxada danışıram da bəzilər kimi. Üzümü göstərməyin. Mən ona sual verdim, xanım, efirə çıxmaq istəyirsiniz mi? Əlbəttə deyir, çıxmaq istəyirəm, nə pis deyə eləmişəm, iki uşağı götürüb analıq eləmişəm, baxmışam, insanlar deyir, öz doğma uşaqlarına baxmır, amma mən yadın uşağına baxmışam. Bu Allahla düz deyil, bu yazıq uşaqlar bir-birlərini görmək istəyirəm. Reklamlara ayrılırıq, reklamlardan sonra fikrinizi devam etdirərsiniz. Ləmanın evdən qaçmasının səbəbkarı kimdir? Ögey ana, doğma ana, yoxsa nənə? Ögey anan sənə cəza verirdi, doğma ananın yanına qaçar. Bilirdim ki, başa düşməyəcək. Az sonra bizə danışda. Ləmanın Şəfiqə xanım doğma anası qəbul eləmədi. Daha doğrusu qəbul eləyib, gəlib arxada gözyaş tökür. Deyir ki, amma məni nə göstərin, nə danışıram, nə də səsim çıxsın. Heç arxada da danışmıram, birdən yuxarıda kamera. Niyə evlad məhəbbətidir bu? Bu sənin evladındır, qalıb ortalıqda. Yəni, amma o cür analara baxanda, bir də başqasının övladına analıq edən insanlara bu və ya digər formada, mən bilmirəm orada nə var, bir Allah bilir, bir Frəngiz xanım bilir. Allahın ixtiyarına da buraxıram ki, Allah bilsin. Əgər həqiqətən də o uşağı, o qızı götürüb, o daha doğrusu o iki nəfəri götürüb, analıq eləyirsə, Rəbbim onun qarşısına yaxşı şeylər çıxartsın. Yox, indi nədirsə, mən artıq o haqda heç bir şey deyə bilmirəm, amma rəsmi sənədlərlə və mən sadəcə olaraq, mənim xoşuma gələn o qadında nə oldu? Çəkinmədən əlində bütün sənədlər, dedi ki, baba, mən çağırmırdın efirə. Gəlmişəm, dedim, efirə çıxmaq istəyirsiniz, dedi, əlbəttə, ay qızım, qorxacaq nəyim var, ay bacı, dedi. Mən, dedi, iki uşağı götürmüşəm, analıq eləmişəm. Əgər buna görə məni dar ağacından asacaqlarsa, gəlmişəm, asınlar mənə. Amma Xoşqədəm xanım, əvvəla bayram günləridir. Xeyirli işlər görmək, qəlbləri sevindirmək, insanlar doğmalarına baş çəkmək, yad etmək. Mehribansılıq bu fitr bayramında ilahi ritualdır, adət ənənələrdən. Amma bizim bildiyimiz başqa bir məsələ var. O xanım dediyi sənətlə, sübutla gəlmişəm, götürmüşəm, qol çəkiblərinə möhür vurublar. Amma biz onu gördük ki, bütün insanlarla bir yerdə gördük ki, bu fərəhnisə heç nə ummadan, orada qayğı, duyğu axtarışındadır ki, mənim bacılarım, qardaşım hardadır, heç nədə istəmir, ancaq insan onlara deyirdi ki, gəlin məni axtarın. Bilirsiniz, bu günləri lap belə təhsilli, ziyalı, kübar, hər tərəfli maddi, mənəvi, potensiallı insanlar öz doğmaları yaxınlarında olduğu halda belə onlardan məhəbbət, bir-birinə qarşı məhəbbət əvəzinə qəribə siyasətlər, qəribə xəyanətlər, nələr, soyuq münasibətlər müşahidə olunur. Amma bu insan bir qardaşını axtarır, dörd bacısını axtarır. Sonra bəlli olur ki, həmən o sənətlə, sübutla gələn qadın, o götürübsə qızın ikisini, qızın birini elə formalaşdırır, qız içəriyə girənlər o yazığa nifrət edir. O qadın o qızları götürüb himayəyə saxlamaq, maddi təminatla, yer-yurdla onları təmin etməklə yanaşı, onun bacılarına qarşı insanı hisslər də oyatmalıydı da. Şəfqə xanım, ona görə mən sustum ki, Şəfqə xanım normal yağdırırdı sualları. Bugün bu qız nə istəyir, qardaşım? Bu qız deyir, bacılarım anı birin qucaqlayıb, obrisin qucaqlanmazdı. O gülən üçün belə əsəbli-əsəbli reaksiya verir. Qadın da
deyir, sənə heç kim heç nə eləyə bilməz. Həbibə bura gəlmirdi, zorla gətirdi. Amma qadın, axı orada dedi ki, gəl mənim yanında sənə heç nə eləyə bilməzdir. Mən fikrimi bildirəm. Qadın bu günləri haradasa düşünür ki, mən belə bir qədər də psixi qüsurlu kimi narahat, belə psixoloji durumlu iki qızı götürüb saxlamağa, birini götürübsə o cürə. Həbibədə elə problem yoxdur. Həbibə normaldır, həbibə normaldır. Həbibədə elə problemlər yoxdur. Birində o problem yoxdur, o birisində ki, o problem var ki, bugün heç doğma. Heç həbibəni də o birisi heç görüşmə. Həbibənin də psixasında var nəsə. O qadın istəmir, o birisi ona yaxın. Uşaqların, burada qızların psixası pozğundur, yaxud pozğun deyil. Burada başqa məsələdir. Burada məsələ ondan gedir ki, bu bacı, bu birisi bacını görməkdən imtina elədi. Və biz hücum çəkmişik Firəngiz xanım üstünə. Həkim o bacı mı? Yaxşı, ona Firəngiz xanım mani oldu. Gəlin belə deyək ki, Həbibəni Firəngiz xanım qoymayıbdır da. Gəlin bunu belə gəlir. Bəs qardaş? Bəli, təbii ki, mən də onu demək istəyirəm. Bəs qardaş nəyə gəlir? Yox, mənim fikrim o ki, Firəngiz xanım o qızda bacıya qarşı bir his aşılamalı idi. Əgər himayəsinə götürüb analıq eləyirdisə. Bilirsə, onun borcu deyil. Bax, mən heç kimə borcu danışmıram. Heç kimə qarşı da danışmam, mən öz fikrimi deyirəm. İndi kim mənə qarşı danışır, danışsın, mən maraqlandım. Bu onun borcu deyil, məncə. İnsanda necə yaranmalıdır? Təbii ki, münasibətdə, sevgi ilə, zamanla, ilgi ilə. Bu insanlar bir-birlərin görməyib. Necə görməyiblər? Bir yerdə olublar. Neçə yaşayacaq? Həbibə ilə bu bir yerdə olublar. Cəmi deyil ayrı yaşayıblar. Neçə ildə görmürlər bir-birlərin? Neçə ildə bir yerdə olublar? Mikrofonu getir. Nə? Hə, elə bilim 18 dedi. Şamaxıya gedəndən sonra götürürsün. Qızın ya biri. 18 yaş var. 20 ildir bir-birlərin görməyib. Elə şey yoxdur, 20 il deyil. Yox, fax qızın biri. Bacısına qarşı münasibəti qəribədir. Ay təyərmə, yaxşı, bunu deyək ki, Firəngiz xanım elədi. Biz demirik. Qardaşını gözləyirdin. Qardaşın da səndən imtina elə. Da axtarır bacıların yazıq. Səbəbi bilirsən, Fərəh Nisa xanım. Haradan bilsin səbəbini? Sual, elə sual. Amma istəyirdi axı onları bu. Qardaşı evlənir. Niyə istəmir? Bir səbəb var da, bunu açıq deyilən də. Burada ekspertlər hamısı bir-birinə o reklamda deyir, səbəb nədir? Haradan bilə bilər o? Bilir, o bilir. Mənə gəl bilir. O bilə bilməz. Onun qardaşı qardaşlıq. O neçə ilə ayrı doğur adamlardan. Ayrı doğursa bunlar nəsə var arasında. Anəcə, ana rəhmətə gedib, ata 5 uşağın hərəsini gətirib, atıb bir uşaq evinə. Bu yazıq nə bilsin ki, onu niyə edir? Ayrı, qardaşı ayrı axtarsa, qardaşın anladı deyəcək ki, bacısını gətirəcək, saxlayacaq, gedib kömək eləyəcək. Qardaşı deyir ki, mən əgər onun yanına gəlsəm, mənim problemlərim yarana bilər. Dünənləri mən onu məcburən gətirmişdim bura, amma təəssüflər olsun ki, bizim bəzi insanlarımızın köməyi sayəsində mən o görüşü alındıra bilmədim. Çox təəssüf edirəm. Dünən bayram günündə qardaş bacını barışdırmaq, bir araya gətirmək istədim, amma mani oldular. Nə bilim, amma Allah bilir ki, mən onları bir araya gətirmək üçün hər addıma. Xoş gələn ağrı mühkəmələr düşünmüşdülər ki. Ay Şəfiqə xanım. Yox, arvadı qoymur. Şəfiqə xanım. Problem yaranacaq. Ay Şəfiqə xanım. Arvadı qoymur, cığlına baxsın. Şəfiqə xanım, əziz ekspertlər. Bəli. Bu xanım da bilməsə, onlar bilir bu xanımla, onlar bilir ki, bu niyə görə bunlar nə? Bu xanımda heç nə yoxdur. Bir məsələr olar, etiraz etməsin. Bu ailədə məhəbbət yoxdur. Nəsə psixoloji narahatçılıq var, o içərək... Baba bu xanımda. Yəni, ona bilər ki, biz Firəngiz xanımı iddiam elə bilir, sadəcə bacı... Zəifliyindən də istifadə eləyir Firəngiz xanım. Yəni, xoşlarına gəlmir ki, bəb xanım olar, belə bulur. Önəsə nifrət edir o qıza, bacına nifrət edir. Firəngizə, gəldim bura. Atan rəhmətə gedib, o xəbəri dünən aldın. Xayiş edirəm, bir dəqiqə icazənizlə bu xanıma icazə verin. Danışdın, sonra fikirlərinizi bildirin. Yaxşı, danışın özünə. Bəli. Fərəhinizə, atan rəhmətə gedib, günəş bacını gördün, Ramilə bacın rəhmətə gedib. Həbibə səndən imtina etdi. Qardaşın da.
Ramin'di. Korkacak hiçbir şey yok idi. Ramin'den farklı olarak Rengiz Hanım bizim kabul etmediğimiz, benim de, ben de böyle de haradasa üstüne gidirəm, ben de fikirler bildirirəm, ben de deyirəm ki ona təzikde belki təzik eləyirəm. Ama hamımızın onun hakkında demesine bakmayarak, kardeşinden farklı olarak ne onu hiçbir şey düşündürmedi. Elinde senetlerle alnım açık, üzü ağ. Geldim sizin karşınıza dedim. Ama kardeşin seninle üz yüze gelmek istemedi. Geldi, kapının ağzına kadar geldi. Düzdü, demeli, orada bazı problemler oldu. Ben indi o daxili şeyleri açıklamak istemiyorum burada. Ama her halde isteseydi, yani ona deyende ki de buradan get o getmezdi. Otur bu pillekenlerin üstünde seni gözlüyerdi. Çekilerdi, böyle de o kenarda bir tarafta dayanıp gözlüyerdi seni. Etmedi bunu. Niye? İstemedi çünkü. Koymadılar. İstiyardı, koymadılar. Güneş durdu rayondan bura geldi. Şimdi orada bacı ayrı şeydi. Hoşgeldin hanım, bacı ayrı şeydi, kardeş ayrı şeydi. Yok, birinden başka hiçbirisi gelmeyip. Biri oradan kaptan kaydı, biri rahmete geçti. Bu adamlar gelmedi. Ben ise bilirim zamanın ötesine. İcaz edelim Hünay Hanım. Talihinle barış, doğru dedi Rövşen. Bundan sonraki hayatın, o tanış olduğun oğlan, uşağın da var dediler hemen. Doğrudur. Bir saniye. Bir saniye, icazenizle, icazenizle. Feren ise, o Şamakı'da bir oğlanla tanış oldun, he? Bəs o uşaq hardan oldu senin? Ya, uşağım olmuyor ki. Deyirlər ki, bir de uşağın var. Fuad adında kimdi onun? Ben uşağım olmuyor. Fuad'la beraber olmuşsan da, aile. Boşanmışım. Bəs olmuyor bərim mən? Olmam, uşağım olmuyor. Yox, mənə bir yaxşı sual verdim, dedin ərim, ərim olmuyor. Sizin babasından danışırız, bacımla. Necə? Deyir siz günəşlə mən dəyişik sanırsınız. Hayda. Yox, mən bir şey, bir məsələyə toxunmaq istəyirəm. Bax, belə əziyyətlə, zülümlə yaşayan bir insanı, bu oğlan Fuatdır, kimdir, niyə Allahdır, niyə ayrılır? Niyə ayrıldın onunla, Fərəhiz? Niyə? İstəmədi səni. Elə yaxınlaşmıyordu da, yazıq da. Bunu niye bu günə salıb sonra ayrılır onunla? Bundan istifadə edib sadəcə. Başqa için. Bu insan artık deməli öz həyatında bədbəxtçiliyi görmüşdür. Heç ata da atalıq eləmir bax ona. Nə atalıq eləyir? Aparıb atıb uşaq evinə. Aparıb 5 uşağı uşaq evinə ata. Öz kefinlə öz yaşamağını əsas günah atadadır. Atadadır. Ona görə deyirlər uşaq anadan yetim qalır, atadan yox. Xanım, əzizim, ata bədbəxt eləyir bu uşaqları atıb ora. Sonra bu Fəriddir, kimdir bu bədbəxt eləyir qızı təzədən ikinci dəfə. Geçsən, Rəhmə xanım kimi gözəl bir müdirəniz var. Gözəl bir xanım var. Sizə öz övladları kimi, öz bacıları kimi baxır. Bugündən sonra günəş artıq bilirsən haradasan, gələcək. Onların heç birini məncə nə axtar, nə də düşün. Bilin tapdansa şükür. Hə? Heç bir şey haqqında düşünmə. Rəhmə xanımı əlinlə tut, həyatını orada davam et. O bir günəş gələcək sənin yanına. O birilərini unut Fərəhnisə, oldu mu? İndiyə qədər güclə deyil. Yox, əmin məsələn rəhbərim. Sən davam elə biraz da möhkəm. Həyat mürəkkəbdir. Kim bilir kimi nə göstərir. Nə deyirsən? Davam et. Daha nə deyəcəksən? Gedə bilərsin. Buradan Fərəhnisə. Buradan gedərsən, orada verəcəklər sənə. Oğlanlar belə qızları niyə bədbəxt edirlər, hə? Yaşamayasansa niyə görə onu elə bədbəxt edirsən? Çatılır belə. Nə bilir, Şəfiqə xanım, mən sizə bir şey deyim. Ümumiyyətlə qızlara, qadınlara, pis baxan, onları bədbəxt edən hər kəs bilsin. Bu dünyada ən ağır cəza o insanlara verilir ki, qadın göz yaşı axır o kişinin arxasınca. Bu dünyada Allah Təalanı ən qəzəbə gətirən iş yetim göz yaşlarıdır. Yetimi incitmək. Bir qadının göz yaşları arxanızca axdısa, əmin olun ki, xoşbəxtlik yoxdur. İrəlidə
bədbəxtlik var. Buna görə qadınları ağlatmayacaqsınız. Qadınlar Allahın sizə əmanətidir, ey kişilər. Qorumalısınız. Bu belə. O ki qaldı, mən təəssüf edirəm Fərəhnisənin qardaşı Raminə burdan deyirəm ki, yazıqlar olsun. Sizi ola bilər ki, kimsə dedi ki, burdan çıx get, vəsiqən yox. Oturub o yolun kənarında gözləməliydiniz. Gözləməliydin. 38 ildən sonra sənin qarşına çıxan bir bacı var idi. Göz yaşları ilə ailəsini yenidən bir araya yığmaq, bir evdə olmaq, bacım var, qardaşım var demək istəyən bir qadın var idi, bir qız var idi, bir bacı var idi, bir ana var idi. Yazıqlar olsun sənə. Budurmu cəsarət? Həbibəni saxlayan qadını qınayırıq. O yaddır, onun atacağı heç bir addımı bəlkə də heç mən müzakirə etmərəm, kedirəm. Amma sən qardaş deyilsin. Ləmanla bağlı müzakirələrimiz davam edəcəkdir. Nənəsini studiyaya dəvət edirəm. Ləman, sən keç. Xatırlatmamız var idi Şahin. Dərhal keçək Ləmanla bağlı. Ləman, niyə sən ögey ananın yanına getdin? Anam başa düşmürdü məni, mən də atamla qalmaq istədim. Sən özün atanla qalmaq istədin? Atanla getdin ögey ananın yanına, hə? Bəli. Yaxşı, getmişdin, atana yəni deyərdin ki, mən gəldiyim, arzularım burada olmadı, ögey anam məni incidir, məni anamın yanına qaytar. Nənəmin yanına qaytar. Nənən də var da mənim bildiyimə görə. Bəli, var. Onun yanına niyə getmədin? Heç birini istəmədim. Heç birini istəmədim. Yaxşı, qızım, 13 yaşın var. 13 yaşında sən kimi istəyəcəksən? Nənə pis, ana pis, ögey ana da pis, ata da pis. Qızım, bəs hara getmək istəyirsən? Günəm, bax, belə bu studiyada bu suallarla üz-üzə qaldı Ləman. Hal-hazırda nənəsi buradadır. Ana və ata studiyaya gəlməkdən imtina etdilər. Mən imtina etdirəm. İş nənə deyəcək ki, yox belə, amma iş bəhanədir, xanım. İş bəhanədir. Mən öncə bir saniyə Ləmandan başlamaq istəyirəm. Ləman, bax, görürsən, nənən arxanca bura gəlib. Niyə nənənin evinə getmədin, parklarda qaldın, qızım? Bilirsiniz, Xoşqadam xanım, bu gənclərin bu yaşda, yeni yetmə yaşında İcazə verin, xahiş edirəm, bilirəm. Amma icazə verək, danışsın. Danışandır, biz səni dinləyirik. Biz səni sual verin. Üstə getməyək, çünki az yaşlıdır. Gəlin, nəzərə alaq, o indi fikirlərini toplamaq istəyir. Buyurun. Qızım, niyə nənənin evinə getmədin, parka getdin? Nənən sənə yaxşı baxmır. Hə? Günahı yox, bəlkə... Var, var, gənclərin günahı bu yaşda olur. Sizin bu veriliş onlara örnək olmalıdır bu gənclərə. İstər oğlan uşağı olsun, istəyər qız uşağı olsun. Yeniyetmə vaxtı böyüklərə qulaq asmaq, böyüklərdən möhkəm yapışmaq. Ləman. Onların sözünə qulaq asmaq lazım. Nənəndir o, hə? O nənənin yanına niyə getmədin, qızım? Niyə istəmirsən? Nənə neynir? Nə iş görür ki? Nənə sənə nə pisliyə eləyir ki, sən istəmirsən? Nənədən gözəl kimsə varmı? Nənə axı nəvələrini çox istəyir qızım. Döyür sən. Yemək vermir. Bəs niyə nənəni istəmirsən? Hə? Yaxşı, ana, doğma ana. Doğma ananı niyə istəmədin qızım? Hə? Niyə gəlmir? Nənə, nə baş verir? Xoşqadam xanım, bir dəfə bunu bir ay bundan qabaq bu evdən qaçmışdı. Bir kimələ neçənci qaçışıdır evdən? 3-4 dəfə, hələ azından. Evdən qaçdı, bu gəldi bizə. Bir ay mən bunu saxlamışam evimdə, bir ay məktəbə göndərmişəm, 70 yaşında ərim var. Sən nə bilədin qaçmadın? Bilmirəm. Xanım, bağışlayın, soruşmadım nəyə qaçmışam? Bir anam məcun vermir. Siz mikrofonu yaxın tutun. Deyir ki, bəli. Siz bəs bu həmən dəqiqə bu şeyi araşdırmadınız ki, bu uşaq nəyə qaçıb? Araşdırırıq. Ama o da hər şeyi cavabın oldu. Heç bir dənə də yalanım yoxdur. Ana işləyir. Biz boşanmışıq. Ana başqa adama hər gün işləyir. Bir dəqiqə də xanım. Bir saniyə reklamlara ayrılırıq. Reklamlardan sonra davam edəcəksin.
iki övladı qaynatası tərəfindən alınan Nuranə bizə danışa üz tutdu. Az sonra bizə danışda. Hə, qızım, Ləman, niyə nənənin yanına gəlmədin? Səbəb nədir? De, biz bilək. Çünki sənin, deməli, Ləman gəlib bura, bizə özünü təqdim edib ki, onun 17 yaşı var, qeyd olunubdur və nənə dedi ki, xeyr, yalandır. Hə. Bəli. İndi, bir saniyə, indi deyən, Ləman, de görüm, ananı istəmirsən, hə? İstəyirəm. Ananı, doğma ananı istəyirsən. İstəyirəm. Amma nənəni istəmirsən. İstəmirəm. Ananla yaşamaq istəyirsən. Bəli. Anası ilə bağlantı quraq. Niyə istəmirsiniz, Aylin? Bir dəqiqə siz, bunu sual verin. Və bir dəqiqə bundan qabaq demirdi ki, anam istəmirəm. Bəli, deyirdi. Ha? Yaxşı, bu anan istəyirdisə, bu ananın evindən niyə qaçıb? Bu, burası. İndi mən danışım sizə, yoxsa nəsə... Yox, buyur, ananın evindən qaçmışsınız. Bəli, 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 ananın evindən qaçmışsınız. İndi mən sizə deyim, nə olar, siz bir dənə ona sual verin ki... Ha? Mən ata nənəsiyəm. Bu ananın yanında olur. Ata nənəsi? Bu ata nənəsiyəm mən. Bu ananın yanında olur. Bir ona sual verin ki, qaçmağın səbəbi nədir? Sual verdim də cavab verə bilmədi. Səbəbi nədir? Niyə cavab verə bilmir? Bax evdən niyə qaçmısan? Nə səbəb olur? Niyə qaçmısan? Yəni birdən-birə mən durub evdən qaça bilmərəm də. Bu birinci dəfə mənə mi? Təzik göstərirlər. Ya iş... Bilirlər, ya bəli, bəli. Ya böyürlər, ya yox, bu birinci dəfədir. Bu 2-3-4-cü dəfədir. Amma indi bu dəqiqə qaçdığının səbəbini desin. Ya da mən deyəcəm. Ay, mən deyəcəm. Uşaq deyə bilmir. Yox, uşaq deyə bilmir. Valla uşaq deyə bilmir. Səbəbin saxlamıyor. Danışmaq istəyən. Qoy desin. Her yerdən üstünə tökülür. Sən də danışa bilməz. Desin ki, bu nəsə olmazsa sual verin. Desin ki, buna görə mən istəyən. Desin də. Yox. Ay xanım, oğlunuza sual verirdiniz, nə de o bu uşaq? Bu uşaq da başa düşmür, deyə bilmir, kimə verə bilmir. Kimə verir? Oğlunuza deyir. Oğlunuza. Niyə baxı? Ama deyir, ögey ananın yanında qalır. Mən deyim də, o demir mən deyim, icazə verirsə. Buyurun. Dedi anam, de. Qadan alım, bu bir ay bundan qabağa qaçdı, gəldi. Mikrofona baxdım. Apardım, getdim anasına təhvil verdi, özü bilir. Bir aydan sonra 18 dəfə mən zəng elədi, zəng elədi. Nənəcə mən aparım, nənəcə mən aparım. Mən də 2 dənə nəvəmə baxıram, bəli, nəvəmə baxıram. Mən oğlumla gəlinimdə quşçuluqda məktəbatda işləyir. Burada bax yalan deyirsə deyir, yalan deyir. Gəlin işdən gəldi, dedi ki, ay ana, dedim Ləman zəng eləyir, uşaqlarla biraz çürüğü eləyir deyər. Mən onu gətirə bilmirəm, axı önsələm çatmır. Bu uşaqdan da bətərdir. Dedi, ay ana, qoy gətirim gəlim, zəng elədi anasına ki, Ləmanı istəyirsənsə nənə gəlib götürsün. Razısa, razılıqla da. Anası da dedi ki, razıyım. Getdim saat 9-da mən bunu gətirdim. Evə? Evə gətirdim. 6 gün, 7 gün, 8 gün. Bu bizdə qalır. Qaldı. Özünün iş... müddətdə bu çocuğun azadla nə danışır? Yox, heç nəyini danışmır. Uşaqlarla oynayır. Sonra bu mənim işim oldu. Mən harasa gedəsi oldum. Anası da iş, o öyədiyi bir ana var. Amma ona doğma anadan da artıqdır. Ad gün oldu, hər şey yaradır ona. Tortundan tutmuş, çababından tutmuş. Onu böyle baktı baktın. Önündeki şarvalı bak ona nasıl alır? Sağ olsun. Ayağını ayak kavalır, anası alır. Analıktan gelir. Analıktan gelir. Anası da eləyir, demirəm ki anası eləmir. Anası da ona yaxşı bak. Ama indi deyir anası. O çok nankör uşaqdır. Çok. Yedigi qava təp yatan uşaqdır. Neyse. Mən getdim başqa bir yerə, işim var idi. Dedim ki, Ləman, babasında 70 yaşı var. 2 dənə də, biri 5 yaşındır, 4-3 yaşıdır, biri 7 yaşındır, oğlan uşaqlardır. Dedim, Ləman, sən evdə oynan uşaqlarla. Mən gedib gəlirəm, işim var. Özü də bilir ki, nəyə görə getmişəm. Getdim, mən gedib elə, 1 saat, 2 saat dayanmamışdım. Bir də gördə, bir də nəysə, bu, mən qaydım, elə yolun yarısına çatmışdım. Gördüm o nəvələrimin üzü gözü, qapqara his. Qaça-qaça gəl, nənə, nənə, bilirsən nə oldu? Dedim, oğul, nə oldu? Dedi, Ləman bizim evi yandırıb. Bir qaçıram, bir qaçıram, bir qaçıram. Nəysə, o qaçmaqlarınız yandırmışdım evi. Bəli, gəldim, gördüm, 2 dənə bajarlı maşını gəlib bizə, 1 dənə skori gəlib, babamı da öyə salıb, bax, bu!
Ana öyə salıb, uşaqlara da yandı. Nətə biz də spirt oldu. Baba evdə bu da yandı. Yatır da baba yatırdı. Həmin evdə. Bizim də uşağımın ayağı şişib, spirt almışam. İspirti dəsmalla şey eləyib, töküb, pişqanı vurub, qapını örtüb, ispirti də atıb onun içinə. Uşaqlara da deyildi ki, amma xanım ona ankor deyil. Qulaq asın. Minayə xanım, bir dəqiqə söyləyin. Minayə xanım, mənə düz verin. Minayə xanım, icazə verin fikrini. Uşaqlar da deyildi ki, ayılaman, ayılaman, baba orada yanacaq axı. Deyildi ki, sizə pul verəcəm. Sizə pul verəcəm. Gəlin gedək şey nədir? Qonşuda oturaq. Bu qapıdan çıxmaq istəyəndə bunu itələyirdi ki, çıxma, çıxma. Bu arada qonşular yığılıb qışqırışıb 7 yaşında, 8 yaşında birinci sinifdə oxuyur. On harayına qonşular gəlib şeyləri gətiriblər, bacarmırlar gətirib mənim evimi çəkiliblər. Evim də yanıb, yar şaqqası yanıb. Balım paltar. Başqa adam xanım. İndi bu anda sual ver, niyə belə elədin? Xahiş edirəm. Bax sual verin o qıza. Niyə belə elədin qızım? Nöş belə elədin sən? Mikrofon var, de xahiş edirik, de. Hamı sənə baxır, hamı səni dinləmək istəyir. Niyə bu elədin sən bu həngamanı qoparsan? Biz nə bilir, bəlkə nənə ya doğru demir, mən inanmıram o qızı. De, qızım, de, de. Deyir, inanmıram. Abalam, deyinə, nə elədin, nə yandırdın evi, səbəb nə idi? Xanım, ola bilməz, ev bu qız normal bir qızdır, nə oldu ki, bu durdu? Pislə diqqət çəkir sizin uşağınız və görün nə həddədir ki, bu ana gedib başqası ilə evlənib, ata gedib başqası ilə evlənib. Ana da, ana da, bilirsən niyə, ayrılmanı çıxanır. Onu evdə ana saxlaya bilmir, öz doğma anası. Ay sənə qurban olun, bunu ana qapını bağlayır, qapını bağlayır, bir bizə də öylə. Bax, ana qaldığı həyat var, gedin, soruşun, bax, bir adam mənlə gedər. Gör bir həyatda, bir adam ona yaxşı deyir, onu onunla vuruşdurur, bunu bununla vuruşdurur, məhduf görmür. O, oğlan, uşaq deyil, anadır onun günahkarı. Ana nəyəcək ki, uşağa diqqət göstərmək lazım, uşaq diqqəti çəkmək üçün elə eləyir. İndi ana işləyir də, bu evdə tək qalır, o bir kişidən olan uşağa da qonşu baxır, buna da baxırlar da indi. Bu da anada nə varsan, bu saxlaya bilmir də. Biraz öncə dediniz ki, 17 yaşı yoxdur, 17 yaşı olmayan az yaşını evdə niyə tək qoyub? Ola bilər, işə gedir axı. Olar bir söz deyim, olar bir söz deyim. Əvvəla böyüklərdən üzr istəyirəm, kifayət qədər böyüklərimiz, ziyalılarımız, siz danışsanız, böyüklər danışsa, bir qədər özümdə də bu Ramazan ayında profilaktik... Mən fasilə eləm. Hə, yox, aparmışam ki, böyüklərin sözünə müdaxilə eləməyəcəm. Amma, ay qızım, qulaq, neçə yaşın var sənin? 13 yaşın var da, 17 demişsən. 17. Bura bax bir dənə. Adın nədir? Ləman. Bəli? Ləman. Ləman. Ləman, Ləman qızım, Ləman xanım, sən onu... ...lərinlə bağlı bir qədər narahatçılıq var. Bu günləri nənə, nənədir də, durub gəlib bura. Nənə... Necədir sən, anan da sənə məhəbbəti var, analığın da məhəbbəti var sənə. Hər kimi sənə məhəbbət var, bir qədər misal Nariz xanım deyir ki, diqqət çəkmək istəyir mənfi qarxı, amma xeyr. Mən elə gəlir ki, mən haradasa, mənim fikir sözümü qəribsiliyə salmayın, mən psixoloq da deyiləm, parapsixoloq da deyiləm. Sadəcə bu qızın, biri sizdə o kriminalistikada da var da, xüsusi jestli insanlar var, baxışlarından, oturuşlarından. Bu uşağın əmumiyyətlə 4 dəfə evdən qaçan 13 yaşında qız, evdə yangın törədən, narahatçılıqlar yaradan qızın beynində, o kriminal toxumlar var bu qızın beynində. Yox, xəstə deyil. Yox, var, yatıb da balinsədə, yatıb. Nə, belə deyək də, xəstə deyil. Sən qal. Xəstə deyil, bəyək. Qoy çıxsın uşaq. Hə, bir saniyə çıxsın. Sözümü qoy deyində, hə. Yəni, xəstə deməyək də, belə. Xəstə sözü onda bir qədər də, hə. Bu qızdan, yəni mən tapdım artıq. İndi dedi xəstəxanada yatıb. Bunun sözün əsr mənasında buna nə desən, nə danışsam. Xoşqədəm xanım deyir qızım, hər cürə qayğı göstərir, ona mehribançılığı göstərir, bir kəlmə sözlərindən demir. Elə gözün dikib arasa dirəm. Uşaqda şəxsiyyət pozuntusu gedir. Amma 18 yaşı olmadığına görə biz ona şəxsiyyət pozuntusu deyə bilmirik. O davranış pozuntusudur. Hal-hazırda belə uşaqlar qaydaları sevməyən uşaqlardırlar. Onlara ağ desən deyəcək qaradır, qara desən deyəcək ana deyəcək pistə gedəcək atan yanına, ataya deyəcək pistə gedəcək anan yanına. Bu uşaqlar heç bir yerdə qərar qıla bilməyən uşaqlardır. Və bunun üçün də kömək lazımdır bu uşağa. Bu uşaq qapını üzünə bağlamaqla olmur. Əziz ekspertlər, bir dənə söz deyin. Mən istəyir, onu alıram, verirəm. Mən neyim, ana da həmçin eylə. Alam, siz lazım gələndə... Bir dənə söz deyin, hörmətli ekspertlər. Bu uşaqda bu sağa intiqam almaq hissi gedir. Çox patıldır. Ata, ana, ne eləyib onun intiqamını alam. Bu elə hirs
dinlər eləyir. Bu qızın deyirəm nöqtəsində bu uşağın arasında, üç uşağın arasında qalan da belə real faktlarla deyir. Bu uşağın beynində kriminal toxumalar var. Onu siyasətdə. Belə intiqam olacaq. Ata-ana artıq hiss edir. Nəsə eləyir. 4 dəfə evdən qaçır. Hara kiminin qaçır öz keyfinə. Uşaq özü də bir şey eləmir. Gedib marağı budur ki. Rəfiqəsi də yoxdur ki. Marağı budur ki. Bizim hörmətimizdən çox xahiş edirəm. Bir dəqiqə. Ayın bir dəqiqə. Belə o deyir ki, mən sizdən bir soruşuram. Nə inanırsan, pap da. Mən də qışqırmasam olmur. Mən demək istəyirəm ki, bu ana ərə gedib. Bəli. Ana uşaqları var. Düzdür. Bu qız ana ilə qalmaq istəmir. İstəyib atasına mehrin salsın, gəlib atasının yanına. Ata da evlənib. Bəli. Atanın da öz uşaqları var. Atanın da, ögey ananın da bu qızla məşğul olmağa, bu qıza sevgi verməyə vaxtı yox. Var, var, var. Bir dəqiqə xahiş edirəm. Nə var, nə? İşə gedirlər, heç nə eləmirlər. Bunlar sənin öz nəvən, hansı ki ikinci dəfə oğlun evləni var, elə bu da nəvəndir, fərqi yoxdur. Buna qonşu baxır. Buna kim baxacaq? Bu uşağa da qonşu baxır. Bunlar uşağa məhəbbət verə bilmirlər. Uşaq görür ki, bəlkə də orada hətta o birinci, o indi oğlun evləni var, o arvaddan olan uşağa bəlkə də çox məhəbbət verilir. Nəinki buna. Bir ki ona verəcəklər. Hə, bəli. Allah yalan. Bir dəqiqə xahiş edirəm. Sonradan mən qoyum fikrimi tamamlayım da. Deməli, ona görə də bu uşaq orada sevgini tapa bilmədiyi üçün qaçır anasının yanına. Anasının da başqa əri, anasının da başqa ərindən uşaqları. Orada da yenə ana öz ikinci əri var, əri yanındadır. Orada da sevgi yoxdur. Bəli. Orada da ananın öz deməli sevgisi o iki uşağadır. Əri yanında, deyil. Yanında ona yoxdur. Görə də bu gedir ora, orada da onu istəmirlər, qaçır bu yana, ya qaçır küçəyə. Əgər hansı, xeyr, ev yandırmağa mən inanmıram. Əgərləri, elə bir şey, bir dəqiqə, sən nənəsəni, sən demək istəyirsən, sənin evən cinayətkardır. Cinayət, mən bilsən nəyə gəlmək istəyirsən. Sən demək istəyirsən, onun haqqında cinayət haqqında. İstəyirəm ki, bu uşaq niyə yalan deyir ki, mən heç bir yalan deyil. Onu yalançılığa da, onu qaçmağa da, hər şeysi də öyrətmişsiniz. Ay xanım, niyə eləyirsiniz? Bildiniz, o niyə o evə gelir, qarını görmür, gəlir bu evə. Bu evə görür, qarını görür. Xoşgədəm xanım, mən bir şey deyəcəm. Bir dəfə bir uşaq evi var idi, çoxdan olan hadisədir. Və deməli, kişinin başı ağappağa qarmışdı bir günün içində. Dedi ki, ərlə arvat ayrılıblar, uşaq gedib atanın yanına, ata evlənib, qovub ananın yanına. Ana dedi, ərə gedib, qovub atanın yanına. Uşaq gəlib, deməli, blokda yatıb, şey, simentin üstündə, daşın üstündə. Uşağı ondan sonra gətirib qoyublar, nə qədər orada qalıb, mümkün, məlum deyir, qonşular çörək zad veriblər. Ondan sonra uşağı gətiriblər, uşaq evinə, uşaq 18 yaşına çatanda ölüb. Bildin, böyrək çatışmamazlığından, vərəmdən ölüb. İndi bu uşaq da qalıb iki evin arasında. Bilmir, ora geçsin, bilmir, bura geçsin. Siz o uşaqda heç bir günah görmürsünüz. O uşağı bu günə siz salmışsınız. Vəssalam. O uşaq malicəsin ki, o uşaq gerək ona malicəyir. Mənim də o xanıma bir sualım var. Səbqa xanım, silahlar valideynlərindədir, 150%. Mən də icazə verim, də xahiş edirəm, də hamı danışdı, icazə verim, mən də bir sözümü deyim. Bayaq bəlli oldu ki, bizim bu balaca qızımız xəstəxanada yatıb və siz danışdınız, onun xəstəxanada olmaq haqqında heç bir kəlmə söz demədiniz. Biz hardan inanaq ki, siz onu qəsdən aparıb xəstəxanaya yatızdırmamısınız? Hardan inanaq sizə? Sizin sözünüzdə inamsız, etibarlı sözlər yoxdur, etibarlı ifadələr yoxdur. Bir saniyə deyəm, ana xəstədir, bir saniyə. Almaz xanım, xoş gördük, doğma anası. Xoş gədəm xanım, xoş gördük. Niyə gəlmədiniz? Mən istəyəm, Xoşqədəm xanım, mən dünən sizə də bunu qeydilədim. Yox, yəni bilirsiniz iş... Dünən deydim sizə ki, sizin mənə elə gəlir ki, bir saniyə, Almaz xanım, sizin övladınızın taleyi işdən daha önəmlidir. Siz uşağınız üçün gəlmədiniz, bu belə. Dünən gəldim, Xoşqədəm xanım. Dünən gələ bilərsən, xanım, bir şey deyəmək, bəziləri var, elə bilirlər ki, gələn kimi bunları dərhal efirə mütləq buraxmaq lazımdır. Bu efirdə, görsünüz bu studiyada əyləşənlər, bunlar hamısı dərdin götürüb gəlib buraya, gəlməyibdilər ki, xoş qədəmə baxsınlar ya da bu studiyada otursunlar. Bunlar hamısı aylar öncədən müəyyən olunur bu talilər. Sizin istəyinizlə deyil bu ki, gələn kimi çıxacaqsınız. Dünən burada başqa mövzular müzakirə olunurdu.
Siz gəlmişsiniz, demişsiniz ki, mən efirə çıxmıram. Mən efirə çıxmıram. Mən qızımı götürmək istəyirəm. Qız da deyir ki, anamla getmək istəmir. Bunun üçün gəlmişdiniz? Axı, mənə dedi ki, mən ana sənlə getmək istəyirəm. Verilsin axında. Xeyr, ilk öncə dedi, nə anamı istəyirəm, nə nənəmi istəyirəm. Ondan sonra dedi ki, nənəmə getməkdənsə anama getmək istəyirəm. Bunu belə dedi. Çünki Xoşqədəm xanım, uşağın psixoloji durumu yerində deyil. Uşaq nə istədiyini bilmir. Hal-hazırda uşaq nə istədiyini bilmir. Sizdə gözəl orada ekspertlər var, psixologlar var. Onlar daha gözəl başa düşürlər. O uşağın psixoloji durumunu bu həddə gətirən kimdir, Almaz xanım? Biz mi? Uşaq yüksək temperaturdan əziyyət çəkir. Ümumiyyətlə onun temperaturu ya 43 olur, ya 36-6 olur. Mən 3 xəstəxanada yatmışam, böyük müayinələrdən keçmişəm. Öyrənə də bilərsiniz, 6 saylıda, 7 saylıda. Respublika klinik xəstəxanasında. Bunun diaqnozu məlum deyil. Temperatur qalxanda bu. Bir dəqiqə qulağa as sən. Sən uşağın deməli əgərləri temperaturda olubsa, nə olubsa, deməli onda o əsəb xəstəliyi tutulub. Bir ikincisi də ki, bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Sənə mən ana demirəm. Bilirsən niyə? Ona görə ki, sən işi, sən pulu, sən hər şeyi evladından önəmli tutursan. Necə yəni, bu uşaq əgər evdən qaçırsa, bu uşaq atanın yanında qalmaq istəmirsə, bu uşaq başını götürüb küçələrə qaçırsa, nə işdən danışırsan, hə? Sən işdən icazə alıb gələ bilməzsən bura, evladınla söhbət eləyə bilməzsən ki, ay mənim qızım, gəl gedək, bəlkə o yanan ona, o atanın ona münasibəti pisdir. Bəlkə ögey ana ona deyirsən ki, övladım xəstə idi. Xəstə idisə, o xəstə övladı necə bağlı qapılar arxasında qoyub gedirdim? Qoyub çıxıb gedirdim. Xoşqədəm xanım, başa düşmədim. Evdə uşaqlara baxan bir xanım var. Hər ikisinə, iki bacıqlar ikisinə də baxan bir xanım var. Necə yəni mən onun ağzını tək bağlayıb gedirəm? 13 yaşında uşağın ağzını tək bağlayıb işə gedirəm. Valla, bir az öncə nənə, mən səhv başa düşdüyüm. Nənə dedi ki, anı. Xeyr, nənə səhv danışır onu orada. Düzünü mən deyirəm. Onlara baxan bir xanım var, sizlə görüşdürə də bilərəm. Bir az öncə nənə deyir ki, qapını bağlayıb gedirlər. Hər iki bacıya. Şundan yeniyyətmə qızı əsas vermir evdən qaçsın axı. Şunda qızı bu günə salıblar. Bu günə salıblar onu çəkdir. Onu kimdədir? Onu işgəncə vermirlər. İki ata, ana, iki tərəfdə də iki ana ata var. Belə söylədirlər. Gəh nənəsi gilə gedir, gəh anası gilə gəlir. Ortada məsuliyyət. Ay babam, məhəbbət yoxdur deyən burada. Niyə deyən bir uşaq? Bu uşaq nankör. Nə edirsiniz? Niyə nankör olur? Niyə nankör olur? Uşağa arvad baxsın. Günay xanım, 40 dənə arvad baxsın, 40 dənə də gəlin. Ana, ana nəvazişi olmasa uşağın qəlbi yaralıdır. Başa düşün. Ata nəvazişindən nəfsi gedib işləyirlər. Ana məhəbbətin verməlidir, ana qarşısı görməlidir, ata məhəbbəti olmalıdır, ata qarşısı görməlidir. Günay xanım, siz icazə verirsiniz bir-bir danışaqda, siz müəllim bitirsin fikirin, sonra mı siz danışın? Qoymurlar, yox o mənə də qoymurlar ki, o uşağı yaxşalığa qoymurlar, ata məhəbbəti görməyin. Ananla qayğısı var, bağrına sıxır o hissi, o istiyi görməyib o uşaq. O görə intiqam almaq istəyir hər kəsdən, hər şeydən. Mən bir həqiqəti demək istəyirəm. Bax, biraz öncə reklam arasında biz Şəfqə xanımla bir məsələni müzakirə elədik. Bizim də uşaqlarımıza, mənim uşaqlarıma, mən özüm baxmadığıma görə, yəni az vaxt ayırdığıma görə, baxmadığıma görə yox. Az vaxt ayırdığıma görə özümü qınayıram. İnanın mənə ki, özümü o qədər danlayıram ki, uşaq biraz xəstədir, uşağın məsələn biraz ağzında problemlər yaranıb və mən özümü danlayıram ki, mənim həyat yoldaşım da mənə bunu irad tutur ki, çünki o ana məhəbbəti görmüyü baxıb, bilir. Deyir ki, uşağa ana məhəbbət verməlidir. Bəli, bugün mənim anam da orada, bacım da orada, kömək eləyənlər də var, sağ olsun, hər kəsə təşəkkür edirəm. Amma onun heç biri xoş qədəm deyil. Bəli, bəli. Və sabahları o uşaq, belə deyək də, mən də onun ağzını bağlasam, mən də ona, belə deyək, bugün Ləmanın qarşılaşdığı o hadisələr ki var, o uşaqları ondan üzbəyüz qoysam, Ləmandan fərqli olmayacaqdır. Buna əminəm. Mən demirəm, ana işləməsin. Ana mütləq və mütləq, bir kərə mən bir şey deyim ki, bu qızı olan bir qadındır. Qız nə gəzir ögey ananın yanında?
Niyə ögey ananın yanına gəlir? Baxın, bir kəlmə, bir Xoşqədəm xanım, bir dən qurban, bir dəyə deyə bilmir ögey ananı. Ay Xoşqədəm xanım, qoymayacaqlar, bir dalğa basar olubdur. Məhəbbəti başqa şeydir. Sənin sözündə səmimiyyət yoxdur. Bir dəyə, yalan danışırsan. Ay müəllim. Siz Ağbirçək ananı ittiham edirsiniz ki, elə çıxı ki, Ağbirçək ananı deyirəm ki, məsuliyyət bunlar üzərində. Məsuliyyət bunlar üzərində. Bir kəlmə icazə verin. Ay bacı, xayiş eləyirəm. Bir saniyə, bir. Bax, bugün qız küçələrdədir yenə. İndi sığınacaqdadır, haradadır, evlərində deyil. Ana da işlədi, ögey ata da işlədi, sonra ata da işlədi, ögey ana da işlədi. Bugün bunlar hamısı bura yığılmalıdır, bu qızı bir günah çıxartmalı. Nə olsun bir dəfə gəldilər? Hərə öz işi ilə məşğuldur, hərə öz həyatını fikirləşir. Bu qızı heç kim fikirləşmir, bu qız yazıqdır. Ortada qalıbdır. Bu, balaca qız ortalıqda qalıbdır. Ata atır, ananın üstə ana atır, ögey ananın üstə, ögey ananın üstündən də atırlar. Xeyr. O qız yazıq deyil. Yazıq deyil mi? O qız yazıq deyil. Aa, sən din adamısın, ne hacı? Sən din adamısın. Xayiş edirəm, bir saniyə. Məzər şəkərə ayrılırıq. Qız uşağı kimi, qız uşağına aid olan, xarakterize olan süyətlər onda yoxdur. Xayiş edirəm, bir saniyə. Narış xanım, Xəzər xəbərə ayrılır. Xəzər xəbərdən sonra davam edəcəyik. Kanalı dəyişməyin. Xanım, mikrofonu götürün. Demir, deyirsiniz ki, qızın xəstəliyini bilmirsiniz. Dünənlər deyir, bir yığın sənət gətirmişdilər. Hamıda Xoşqədəm xanımı günahkar tutur. Gəlin, evinizdə nə problem varsa, o problemə görə gəlin tutun Xoşqədəmi öldürün. Problemləriniz həll olunacaq. Problemləriniz həll olunacaqdır. Mən sizin evinizdəki problemlərin yaradıcısı mən deyiləm, özünüzsünüz. Yox, yanında gətirmişdi ki, yəni bu qız xəstə almaz xan görə. Çox düzdür. Çox gözəl yol göstərir. Bəli, bu hadisəni eşidir, baxır və doğru da cavabını verir. Almaz xanım. Almaz xanım, eşidirsinizmi məni? Bəli, bəli, bəli. Nə olacaq qızınızın sonu? Təzə başlayırıq. Qızım ağır xəstədir deyirsiniz. Bağlı qapılar arxasında saxlayırsınız. Qızım ağır xəstədir. Bir saniyə. Ay xanım, mən sizi studiyadan çıxaracağım. Siz imkan vermirsiniz kimsə danışsın. Qızım ağır xəstədir deyib bağlı qapılar arxasında saxlayırsınız. Qızım ağır xəstədir deyib ögey ananın yanına göndərirsiniz. İndi bəzi tamaşaçılar deyəcək ki, ögey ana olanda nə olur? Doğma ana dura-dura niyə ögey ana baxmalıdır ki? Göndərmirəm, özü istəyir, gedir. Siz necə münasibət göstərirsiniz ki, bu qız ögey ananın yanına gedir, sizdən imtina edir? Nə inirsiniz ki, o qız sizdən imtina edir? Kimdən? Necə edirsiniz ki, mənim təzqim deyəsən? Kimdən? Temperaturu deyirsiniz qalxıb. Bu ruhəsiz problemi... Elə adı hamımız xəstəxanada yata bilərik. Termoregulyasiya pozulub uşaqda. Bəli. Hamımız xəstəlikdən yata bilirik. Elə təqdim elədiniz ki, ruhəsiz problemi... Almaz xanım, əgər uşağınızda belə bir xəstəlik varsa, ağır və ya yüngül formada fərq etməz. Siz daha çox diqqət göstərməlisiniz də uşağa. Uşağınız 3 gündür parklarda yatıb, sizin xəbəriniz var. Siz uşağınız 3 gündür parklarda yatıb, ay ana. Ay ana. Şahiddir. Ay ana. Şahiddir, canlı şahidir. Necə deyirlər, mən anlaya bilmirəm, qınamaq da istəmirəm, mühakimə də etmirəm, amma belə olmaz da. İndicə nənə dedi ki, fasilədə, o qız qısqançdır, o uşaqlara qısqanır. Deməli, o uşaqlara məhəbbət göstərilir, o nə o evdə, nə bu birisi evdə, o uşağa, qıza məhəbbət göstərilmir, ona görə də qısqanır. Bilirsiniz xanım, uşaq vaxtı, uşaqlar dəcəl olanda adi yanaşılır, uşaqdır, yaramazdır, balacadır deyə keçirlər, gəlib çıxır yeni etməli yaşına, artıq uşaq cani həddinə gəlib çatanda orada artıq problem edir. Yaxşı, gəlin belə eləyək, uşağın axırı necə olacaq? Almaz xanım, qızınızla bağlı nə düşünürsünüz? Bilirsiniz, Xoşqədəm xanım, mən dinləyirsiniz, mənim qızıma mən özüm baxacaqdım. Amma psikologa ehtiyacı var, psikoloji muayenələrdən keçməlidir uşaq. Aparın keçirin də. Mən özüm tibbişdəsiyəm, tibbişdəsiyəm. Çox gözəl, baxıram. Mən Narınç xanıma göndərə bilərdim pulsuz eləməyə, amma göndərmirəm, çünki daha imkansızlar var. Hiss elədim ki, uşaqlarımızın dayəsi də var, baxanlar da var. Ona görə
siz yəni öz hesabınıza gedin, yaxınlaşın, istəyir Narınc Psixologiya Mərkəzinə və ya da hara istəyirsinizsə ora. Uşağınıza baxsınlar. Bu uşağınız kimlər oturub durur? Mən sizə sual verməkdən xoş gələm xanım, üzr istəyirəm. Narınc xanım nə deyir? Uşağın psixoloji durumunda narahatçılıq var mı? Siz deyirsiniz. O psixoloji durumunda siz deyirsiniz. Bir icazə verin. Hə, buyurun. Ümumiyyətlə burada kəmiyyət yox, keyfiyyət önəmlidir. Bax, siz də işləyən anasınız, biz də. Almaz xanım, siz də çalışırsınız. Amma bu o demək deyil ki, siz evə gəlirsiniz və saatınızı ona ayırmalısınız. Dərsini maraqlanmalısınız, ona məhəbbət. Axırın onu gəzməyə aparmalısınız. Əyninə cüz şalvar almaq yox. Ona verəcəyiniz pulu onunla vaxt keçirməlisiniz. Bax, bunları eləməmisiniz və zamanla yığılıb. Bugün uşaqla bağlarınız qırılıb. Və bugün övladınızı psixoloji dəstəkləyir, onun heç bir psixiatrik problemi yoxdur. Hı-hı. Amma siz bugün bu uşağın üstünə düşməsəz, 18 yaşından sonra bu uşağın şəxsiyyəti pozulacaq. Artıq buna müdaxilə eləmək çox çətin olacaq. Onun üçün Doğru. ən çətin dönəmi də artıq Doğru. çətini bir dəfədə uşaq o cəhd eləyib, evdən qaçıb. Da babanı belə bir cəhd, birinci çətini birinci cəhd eləməkdir. Artıq dördüncü dəfədir. Rəfiqələri kimdə oturdurduğu xanımlar bu uşaq özünə uşaqdır, kontakt qura bilmir. Ünsiyyət qura bilmir, hamını döyür, yaşıtları. Konflikt yaradır, çox aydındır. Mənim bu hacı bir sualım var. Sualım. Sənə verirəm sualı. Ona görə ki, siz deyirsiniz ki, 4 dəfə evdən qaçıb. Hara qaçıb? Nə anasının evindən, atasının evinə, atasının evinə, anasının evinə. Və bayaq da fasilədə dediniz, ay nənə, mən sənin vəkilini olacağım, mən sənə müdafiə eləyəcəm. Bəs o sizin hacı kimi ürək üzdəki mərhəmət hissi uşağa qarşı. Hə. Mənim uşağa qarşı məhəbbət, mərhəmət hissim o ola bilər ki, qızın döyməyən dizin döyər. Hə, o məsəl köpnəli bilir. Hə, o məsəl hə, qızın döyməyən dizin döyər. Ay Allah, döymək olmaz, həci. Bu uşağı gəlir, adamlar var. Döyəndə daha qaçıb gedər. Oğlum, mən demirəm, qədimdən qaçıb gedər. Yaşı elə yaxdırdı. Yox, biraz ona necə ki, ana tapşırdı, onun psixoloji problemi. Onu, taliyyə onu döyüb, sizəri döyüb. Ki, götür apanda həkimə. Evdə disiplin qurulmalıdır. Evdə heç bir disiplin qayda qanunlar yoxdur. Nəmanın anası, atası nə vaxta qədər ki qızına bu münasibəti göstərir, o qız evdən qaçacaq. Qaçacaq və pis təhlükəli hərəkətlər doğur. Dördüncü dəfə deyir qaçıbdı. O qızı gördünüz siz burada. O qızın problemləri var, ciddi problemləri var. Amma təəssüf eləyirəm ki, ana və ata övladına yaxın durmaqdan, onun arxasınca qaçıb getmək, müalicə elətdirmək. Baxın, burada nə qədər insan çox övladları ilə bağlı gəlib. Onlar gəlir burada günlərlə oturur, növbə gözləyir, 6 aydan sonra, 3 aydan sonra, 5 aydan sonra həkim yanına gedirlər. Siz nə edirsiniz, ay xanım? Bunlar işləmək istəmir. Bunlar da işləmək istəmir. Bunlar da işləmək istəyir də. Elə valideyn salıb onu xəstəliyə. O uşağı bizə verərdiniz, bizim mərkəzə əmanət edərdiniz. Mən bir aya o uşağı necə gətirərəm bura. Və siz görərsiniz ki, o uşağı sevgi ilə necə düzəltmək olar. Mən sizə bu vədi verirəm. Bilirsiniz, mən Narınc xanım, götürürsünüz, götürün. Amma mən tamaşaçıya yalan danışa bilmərəm. İmkansız insanlar var. Niyə biz imkansız insanların yolunu kəsək ki? İmkansıza yardım edək. Bu xanımın imkanları da yaxşıdır. Normal işləyir. Yəni mən əgər mən ödənişsiz istəmirəm. Çünki o xanım uşağını aparıb ögey ananın, onun bunun yanında dayə tutubdu. Dayə elə belə deyil yəni. Ona pul verilir yəni. Deməli imkanım var. Əgər siz istəyirsinizsə, malicəyə gətirsin. Götürün. Amma bəli, güzəşli və ya güzəşsiz mən sizin işinizə qarışa bilmərəm. Mən o vaxtı işinizə qarışıram ki, imkansız insanları sizə yönləndirirəm. Sizə də təşəkkür edirəm ki, sentyabrdan bu yana onlarla insana pulsuz, parasız yardım etmişsiniz. İmkansızlara. Amma vicdanım təmizdir ki, ora imkanlı adam getməyib, imkansızlar gedibdir. Kim imkansızsa gəlsin, mən onu sizə yönləndirirəm. Amma o xanımın imkanı var, mən istəyirəm ki, o ödənişlə gəlsin sizin yanınıza. İndi özünüz bilirsiniz, istəyirsiniz. Götürün, istəyirsiniz. Bir uşaq o mühitdə qalsa, ona bir anayla da işlənəcək, ana da cəlb eləyəcək, aynı bir yerdə və düşünürəm ki, onu öyrətmək məhəlləsinə, uşaq təhsildən yayınıb, onu məktəbə getməyir. O qız pərvanə kimi bərpa eləmək lazım. O qızın anası ilə pərvanənin anası eynidir. Çox bənzər. Axırda nə ilə 33 yaşında?
İkisi de bu şekilde Ləmanı da o tali gözlüyür. Vaxtında qərar verməlidir. Neyse, mən bu sözümə görə üzr istəyirəm hamıdan. Bu yaşında, bu yaşında, bu belə eləyir. Buna qayğı olmasa, diqqət olmasa, bir ildən, iki ildən sonra qucağında uşaq gələcək xoş qədəm xanım, gəlmişəm. Rüfane kimi, gəl bura Rüfane. Rüfane kimi. Gələcəkdir, uşaqları alacaq qucağına, deyəcək ki, uşağı sığınacağı vermək istəyir. Necə ki, Rüfane deyil. 150 bin olacaq. Necə ki, Rüfane deyil. Keç. Gəlib bura, Rüfane uşağı sığınacağı vermək istəyir. Niyə sığınacağı vermək istəyirsən, Rüfane? Götür mikrofonu. Bir saniyə. Baxa bilmirəm. Baxa bilmirsən. Neçə uşağın var? İki. İki uşaq. İkisini də verirsən. O birisi hanı? Yatım. O da buradadır. Yaxşı, qızım, bu uşaqları dünyaya gətirəndə bilmirdin, baxa bilməyəcəksən. Bu uşaqları dünyaya gətirib necə sığınacaq atın? Gör, o uşaq necə baxır ora bura. Yazıq deyir, sən anasan. Yazıq deyir o uşaq. Necə bağımana imkanım yoxdur. Evdə yoxdur, niyə dünyaya gətirirdin? Niyə gətirirdin? Neyse, gəlin bir saniyə. Suallarım olacaqdı ona. Danışacaq ki, niyə uşağı atmaq istəyir? Biraz sonra biləcək, amma xanım, buyurun. Ləmanı çağırın bura. Ləman gəlsin bura. Adamı yazı gəlir uşağı. Gəlin bura xanım siz də. Gəl bura Ləman, orada oturma. Gəl gözəlim. Gəlin də xanım sizi çağırın. Öp, bağırıva bas. Görürsən, bax. Necə? Kəsinə bax, onun hikkəsinə bax. Fikir ver. İstənir, laf yaxşı. Ləman, kimlə gedəcəksin? Ananın yanında. Necə? Nənən aparır da səni. Nənən aparıb səni öldürməyəcək. Amma sabah deyəcəksən nənənin yanına gedirəm, ha? Qızım, ananın yanından qaçmayarsan. Xeyr. Söz ver burada hər kəsə. Kimin yanından qaçmayarsan? Ananın yanında qalacaqsan və daha qaçmayasın. Üzün dinə də. Sən bizim evdən qaçmırsan, bu millətin içindədir də. Kimin evindən qaçmırsan? Sən anasın. Ay xanım, o nə deyir? Anasının yanından qaçır. O qaçan günü, ay xanım, o qaçan günü, birinci günü, 5 günü. Ləman, nənənin yeri sınavlarda anasını. Yaxşı, o zaman anasına müraciət edirəm. Almaz xanım, əgər işinizdən daha önəmlidirsə qızınız, zəhmət çəkin gəlin. Nənə ilə getmədi, gəlin qızınızı aparın. Nənə, məni dinləyin. Bax, o kameramanlar göstərsinlər. Bax, o qızı da. Qucağında olan babu xanımı da göstərsinlər. Bax, belə olacaq, abi qızın anası. Yəni, durmasoz uşağıza, qızıza. Həyan olmasoz, tərbiyə verməsoz, qeydinə qalmasoz, belə olacaq. Vallahi belə olacaq. Toslu belə olacaq. 13 yaşlı qıza o sözləri deməyəsən. Yox, yox, yox. O 13 yaşlı var ona. O uşağın yanında o sözləri deməyəsən. O uşaq hər şeyi gördü. Hər şeyi gördü. O bir yol açıb tökməyə olmur, buyurun. Yanında deyəndə o tərəfdə deyişidir. Mən Qızılgül məsələsinə dönmək istəyirəm. Rüfaniyə suallarım olacaqdı. Yazıq, Rüfaniyə, sənin kimilərə bilmirəm, nə bilim, burada övlad üçün gələnlər varmı? Bax, de burada gələnlər var. Ona bax, o uşaq üçün göz yaşı tökənlər var. Ay, Rüfaniyə, Rüfaniyə, o uşaq gət mənə. Xoş qədəm xanım, nə olub? Gətir onunla. Mənim ürəyim ağrıdır, gətir. Şu an ölərəm. Necə bu uşaqlara aparır? Necə bu uşaqlar, mən necə aparıb vermək istəyir? Bu yaş deyilsa, uşaq yaş deyil, qaltaq yoxdur. Az, uşağa bax, ağlayır. Əsəbdən ölürsən. Uşağa ağlayır. Kür belə. Uşağa, bizim əməkdaşlardan kim var Şahin? Bunu de. Görün anasına necə baxır. Gör necə baxır anasına. Adam ürəyə yazır. Adamda da var. Nə verir? İlahi, uşağa gör kim getsin, göndər təcili bu uşağa bez alsınlar. Bir nəfər getsin, alsın, uzaq yazsın içindədir.
Gənc qızlara, gənc uşaqlar, gənc qızlar, eşidin, görün, baxın, valideynlərə qulaq asın, atalara qulaq asın. Həyat Quranda bir məsləhət eləyir, deyilənlərə qulaq olun, yoxsa bu günə qalacaqlar. O birisinin atası, anası o hərəkət eləyəndə onun nəyə qulaq asın? O uşaq heç 6 aylı uşaq oxşur. Qulaq asın, o 6 aylı uşaq oxşur. Gör uşağa necə baxıbdı ki, uşaq 2 aylı, 3 aylı uşağın çəksinlər. Uşaq suyun içindədir, neçə saat suyun içində olub bilin. Otur Rüfane, mən... Ged otur orada ki, verəcəm sonra. Ağlama, sən gətirmişsən ki, uşağımdan ayrı qalmaq istəyirəm. Niyə ağlayırsan? Niyə ağlayırsan? Nə olubdu ki? Nə onlarsız qala bilmirsən? Gəl bura denən, məni işə düzəldin, mənə bir sığınacaq verin, işləyim uşaqlarıma baxın. İki uşağı sən necə atacaqsan? Niyə ağlayırsan, hə? Sonra gələcəksiniz, çıxacaqsınız, bura ki, uşağımı kimsə övladlığa götürübdür. O övladlığa götürən qadının da əməyini heç eləyəcəksiniz. Bayrama gələcəksən. Xoşqadam xanım köməklə. Neysə, bir dəqiqə Qızılgül məsələsinə dönək. Qızılgül Türkmənistandan gəlib. Bizə, əziz tamaşaçılar, varmı xatırlatmamız qısaca bir gecək, Şahin? Gülüm, Türkmenistan'dan gelmişim, 32 yaşındayım. 25 yaşından sonra benim hayatım değişti. 2010 yılda maşın vurup, 6 yıldan çoktu yatak hastasıyım. 12 defa ameliyat olmuşum. Evvelden anama bakırdım. Şimdi anama bakır, anam da iki gözler görmür. Her ona baktıkça yüreğim parçalanır. Arzularım var idi. Artık 32 yaşım var. Ben de aile kurmak istiyorum. Ayağa kalkmak istiyorum. Benim de ailem olsun istiyorum. Ham kimi yerime istiyorum. Qızılgül Türkmenistan'dan bura, öz vətəninə, anasının vətəni Azərbaycana sığındı. Günlərlə burada gözyaşı tökdük Qızılgül üçün. İnsanlar, yəni, 10 manat belə bura yardım göndərən oldu. Amma təbii ki, yəni, mən heç vaxtı düşünmədim ki, yəni, bu insanlar az göndərdi, çox göndərdi. Önəmli olan evindən onu çıxardı. Amma mənə dünən təsir eləyən bir məqam oldu. Rövşəni xatırladınız, 200 manatı atasının velosiped üçün verdiyi pulları yığıb bura gələn uşaqdan söhbət gedir. Mən eşitdim ki, Rövşəndən sonra mən baxdım, mənə dedilər ki, bir ailə də rayondan gəlibdi, 150 manat kömək etmək istəyir Qızılgülə. Efirə də çıxmaq istəyir. Mən dedim ki, bu hər dəfə belə şeylər üçün efirə çıxartmaq bir anlam olmalıdır, yəni. Bu, anlamlıydı bir şəhid anasının alıb pulunu gəlib köməyi, bir təqayüdçü ananın, yaşlı qadının öz təqayüdünü gətirməsi, öz, belə deyək, velosipedinin pulunu gətirən 8 yaşlı uşaq, bunlar çox anlamlıydı. Amma ata iki uşağını qucağına alıb gəlir ki, mən burada 150 manat verəcəm, amma bunu mütləq geniş bir şəkildə yayımlamalısınız. Olmaz. Birinci, Həzrət Əli deyir ki, sağ əl verdiyini sol əl bilməməlidir. Birinci budur. İkinci, gəlib, sonradan elə oldu ki, mən söz verə bilmədim Şəfiqə xanım çıxanda. Qızılgülə 50 manat verib. Deyib, 150 verəcəkdim, uşaqları efirə çıxartmadılar deyə. Bu mənə bilirsiniz necə təsir elədi? Bilirsiniz mənə necə təsir elədi? Və həmin vaxt dedim ki, ya Rəbbim, elə bir insan olsun ki, bitsin bu, yəni, çünki ikinci əməliyyatının pulu tamamlanmırdı, bizim üçün çətin idi, mənə çox təsir eləmişdi. Mən təşəkkür edirəm hər kəsə, Qızılgülün bugün verəcəyim o xəbər üçün məni sevindirən,
məni güldürən, o pulun tamamlanması üçün dünyanın müxtəlif ölkələrindən, yəni 5 manat, 10 manat, 50 manat, 10 min manat, məsələn, gördünüz bir xanım necə böyük bir cəsarət göstərdi. Allah onlara yardım etsin, Allah onlara kömək olsun. O insanların hər birinə xüsusi təşəkkür edirəm və öz belə deyək, uşaqlarının tətil pulunu göndərən Hacı Rafiqə buradan öz minnətdarlığımı bildirirəm. O uşaqları üçün yığdığı o tətildəki uşaqları xərcləyəcək həmən pulu, 500 dolları göndərdi Qızılgül üçün. Bir saniyə. Çıxartsın, uşağın altı dəyişilməlidir. Uşaq nə bilim, belələrinə də yəni, əsəbləşirəm yenə Qızılgül məsələsində danışmalıyam ona görə. Yəni, bugün üç xəbər bir-birin üstünə gəldi. Bir, deməli, xanım da mənə zəng elədi. Elə bir az əvvəl mən baxdım. Yazıb ki, Xoşqədəm xanım, biz kollektivimizin adından kömək etmək istəyirik Qızılgülə. Amma o xanıma demək istəyirəm ki, çox sağ olsun, artıq köməyə ehtiyac yoxdur. Niyə? Çünki artıq Qızılgülün əməliyyat pulu tamamlanıb. Xanıma su verin. Oy, Allah'ım. Yoksa kadar dövdüm. Özünüzü ele alın. Özünüzü ele alın. Benim gözüm yer, gözüm yer. Yaşımı buldum Allah. Ne dövdüm Allah. Bir tekrar balalar sağ olsun. Yine diye indim. Vay ay Allah. Olmasın Azərbaycan millətimə. Allah'ı qayda olmasın. Millət sağlamadır. Uşağı sevək. Bağırma basar. Eşidirsən Xoşqədəm xanım. Siz, mən şahidiyəm ki, Şivalana Mir Möhsün ağanın qəbrinin üstünə gedib, orada üzünüzü Allaha tutub, necə dua eləyirdiniz ki, Allah Qızılgülü elə eləsin, kömək eləsin, o pul yığılsın və Qızılgül öz ayağı ilə gəlsin bu studiyaya. Amin, amin, amin.
Xəzər televiziyasının rəhbərliyinə də alqış gəlir buradan. Bu xeyirxalq əməllərinə, bu xeyirxalq verilişi açdığı üçün və bu xeyirxalq verilişi sizin kimi xeyirxalq bir insana tapşırdığı üçün. Şəfqə xanım, belə adamların gördüyü bu dünyada iş belə. Alqışlar, alqışlar. Mən sizə bir şey deyim. Həcə, o dünyada onun yeri hardadır? Mən bura gələn hər kəsin səsi olmağa çalışıram. Bəzən gərginlikdir. Mənim işim çox ağırdır. Mən bunu açıq deyəcəm. Hər gün problemli insanlarla qarşılaşmaq, problemli insanlarla işləmək və 8 il o insanlarla birlikdə olmaq bu çətindir. Bəzən ailəmizin problemlərini belə daşıya bilmirik. Bəzən ailəmizin bir sözünü belə götürə bilmirik. Amma biz kollektiv olaraq, mən də daxil olmaqla bu gərgin işi görürük. Halal-halal xoşumuz olsun. Ancaq Qızılgülü biraz fərqləndirdim burada olanlardan. Yəni, öz Azərbaycanımızın vətəndaşlarından. Qızılgül qərib ölkədən gəlib danası. Azərbaycan vətəndaşıdır. Onu türkmənlər hamısı deyib ki, niyə getmirsən öz vətəninə? Öz vətənində belə bir proqram var. Get ona yardım et. İnanın mənə ki, mən çox həyəcan keçirdim. Bütün mənim rəfiqələrim, yaxınlarım, tanıdığım insanlara zəng eləmişəm ki, hər birimiz əl-ələ tutaq. O insanların hər birinə təşəkkür edirəm. Tanımadıqlarıma da, tanımıram, üzlərini görmədiyim, biraz öncə tamamlayan pulu, qadının mən heç adını çəkmirəm, amma yəni özdəki ayağı da elə yüngül oldu. Ondan sonra da bir dənə xanım zəng elədi mənə, dedi ki, öz kollektivimizin adından istəyirəm, adının çəkilməsini istəmirdi. Amma zaman olar, o tanıdığım qadındır, istəsə özü deyər, elə bu epildən də deyə bilər istəsə. Amma məsələ onda deyil. Mən niyə istədim Qızılgülü? Mən də başqa bir ölkənin vətəndaşının həyat yoldaşıyam. Mənim əleyhimə bir şeyləri yazanda Doğuşun səhifəsində görürdüm ki, bəzi türk dostlarımızdan deyir ki, axı nəyə görə? Və belə, heç Azərbaycanda belə deyil, bəzən belə təhqirlər, bəzən belə sizə qarşı bir... Mən çox pis olurdum, həqiqətən pis olurdum. Mən bir siz nəyi düşündüm? Dedim, Qızılgül gedəcəkdi Türkmənistana, deyəcəklər ki, orada ona kömək eləyən olmadı. Ola bilər, bu indi əməliyyatdır, həkim gəlibdir, buradadır, onların hər ikisini dəvət edirəm studiyaya. Medeiro Hospitalının həkimləri gəlibdir, dünyaca ünlü bir həkim gəlib hal-hazırda, hansı ki bu əməliyyatı öz üzərinə götürür. Renat bəy, Renat bəy də adı, Renat səhv etmirəmsə, mən Murtuzayev Renat, bu dünyaca ünlü bir həkimdir, hansı ki Qızılgülün iki əməliyyatından birini məhz Renat bəy aparacaqdır. Mən bugün rahatam əziz tamaşaçılar. İnşallah bu əməliyyatdan Allahın əlindədir. Biz kimik ki, Allahın köməkliyi ilə Qızılgül yeriyərək gələcək bu studiyaya. Mənim də üzüm Türkmənistanda bunları qarşılayacaq. O türkmənlərdir, dostlarıdır, qohumlardır, yanında ağ olacaqdır ki, Güllü xanım öz vətənindən üzü qara geri qayıtmadı. Bunu da siz etdiniz, siz kömək edən insanlar. Minnətdaram sizə, qarşınızda baş əyirəm. Reklamlara ayrılıq, reklamlardan sonra Qızılgülün həkiminin deyəcəkləri var. Renat bəy, ilk əməliyyatı siz edəcəksiniz, plastik əməliyyat. Çox bir ağır əməliyyatdır, mənim üçün çox maraqlıdır ki, Qızılgülü göndərirəm, siz də gəldiniz. Təşəkkür edirəm. Burada Medeiro Hospitalının bütün heyətinə təşəkkür edirəm. Düzdür, biz belə deyək, ağır əməliyyatdır, bilirik nə, bunun üçün nə lazımsa siz tamaşaçılar da, kömək edən insanlar da maddi baxımdan kömək etdilər. Artıq maddi baxımdan bizim problemimiz həll olun. İndi bundan sonra həkimlərin dişi. Renat bəy, nələr olacaq? Siz yoxladınız Qızılgülü mənim bildiyimə görə, artıq yoxlamadan keçirildi. Buyurun. Bəli. Прошу прощения, буду говорить на русском. Доктор Интиган переведет. Тут предстоят две большие тяжелые операции. Каждая операция будет уникальна, потому что здесь все действие будет нестандартное. Она до этого перенесла серьезную тяжелую травму. Мы не можем ее показать, потому что это очень некрасиво, очень страшно. Bu əməliyyat iki etapdan ibarət olacaq. Birinci etap
əməliyyatdan sonra təqribi bir 3 aydan sonra ikinci etap olacaq. Mən biraz ətrafı əməliyyat çox ağır olacaqdır və əməliyyat çox ağır bir əməliyyatdır. Amma deyir ki, Renat bəy deyir ki, biz bu qızın necə vəziyyətdə olmasını göstərə bilmirik. Ceyhun bəy ikinci əməliyyatı həyata keçirəcəkdi. Siz yoxsuz, siz gəlmisiniz. Daha doğrusu yoxdur, siz gəlmisiniz onun əvəzinə. İkinci əməliyyat artıq sizin üzərinizə düşəcək. İkinci əməliyyat bizim üzərimizə düşəcək. Artıq travmatoloji, ortopedik əməliyyatlar olacaq. 3 ay 4 ay sonra olacaq inşallah. Siz mən Qızılgülü burada studiyada görə biləcəyəm mi? Yeriyərək gələ biləcəyəmmi? Vaxtımız çox azdır. Da. Görə biləcək. Qızılgül bura mən hər halda inanıram. Bir də ki, xahiş edirəm, hər kəs Qızılgül üçün dua etsin. Qızılgül, bura yürüyərək gələcəksiniz. Renat bəy və mən buradan Ceyhun bəyi salamlayıram, ancaq İntiqam bəy gəlibdir Ceyhun bəyin əvəzinə. Mən ümid edirəm ki, siz Medera Hospitalı olaraq bu ağır işin altına girdiniz, üzü ağda çıxacaqsınız. Hər birinizi təşəkkür edirəm. Və bizdən sonra 5-də 5-i izləyəcəksiniz, amma sabah eyni zamanda Rufanə öz uşağını, iki evladından imtina edən ananı burada izləyəcəksiniz. Nə yazıq?